Son günlər dünyanın müxtəlif ölkələrində zəlzələlər müşahidə olunur. Ötən həftə qonşu Türkiyədə də ciddi yeraltı təkanlar qeydə alınıb. Bəs görəsən, Azərbaycanda ciddi dağıntılara səbəb olacaq zəlzələ ehtimalı var mövzusu ilə bağlı redaktor Azın suallarını Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Professor Qurban Yetirmişli cavablayıb. O bildirib ki, yeraltı təkanlar hər gün müşahidə edilir. Hər gün müxtəlif sayda 18, 30, 40 yeraltı təkan baş verir. Lakin onlar hiss edilmir. Azərbaycanın seismogen bölgələrində Xəzərdə, Talışda, Şamax İsmayıllı, Zaqatala bölgələrdə zəif təkanlar hər gün qeydə alınır. Lakin yaxın günlərdə dağıdıcı zəlzələnin olacağı gözlənilmir. Kanadanın qərbində istilər səbəblə baş verən yanğınlar bir kəndin tamamilə külə çevrilməsinə səbəb olub. Vig az xəbər verir ki, Litton kəndi 15 dəqiqə ərzində külə çevrilib. CBC News-in məlumatına görə kənddə 300-ə qədər sakin yaşayır. Onlar son anda xilas ola biliblər. Kənddə temperatur göstəricisi rekord həddə 49,6 dərəcəyə çatır. Bu bölgədə son 100 ilin ən yüksək göstəricisidir. Britaniya Kolumbiyasında son bir həftə ərzində istilər səbəblə 500-ə qədər insan həyatını itirib. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcəyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən Oxu 24 kama verilən məlumata görə, havanın temperaturu Abşeron yarımadasında gecə 21-25, gündüz 32-36, Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Şərq küləyi əsəcək. Prezident İlham Əliyev ixaldan azad olunan ərazilərdə Daxili İşlər Nazirliyinin daxili qoşunlarının həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına prezidentin əlavəsinin müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, sərəncama əsasən Daxili İşlər Nazirliyinin daxili qoşunlarının həqiqi hərbi xidmət edən hərbi qulluqçularının sosial müdafiəsini gücləndirmək məqsədi ilə işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin daxili qoşunlarının həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına 2021-ci iyulun 1-dən Azərbaycan Respublikası Prezidentinin əlavəsi müəyyən edilib. İlin ilk isti dalğasını yaşadı. Lakin daha isti iyul və avqust ayları bizi gözləyir. Publika az xəbər verir ki, bunu trendə Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Taxıyeva deyib. Onun sözlərinə görə bugündən şimal küləyi isti cənub küləyini əvəz edib. Havanın temperaturu dünənə nisbətən tədricən 2-3 dərəcə aşağı enir. Sabah daha küləkli hava şəraiti müşahidə olunacaq və havanın temperaturu nəhayət öz iqlim normasına yaxınlaşaraq 34 dərəcədən yüksək olmayacaq. Lakin bilməliyik ki, həm iyulda, həm də ilin ən isti ayı olan avqustda belə isti dövrlər proqnozlaşdırılır, deyə bildirib. Yaxın 3 gün ərzində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi mülayim şimal küləyinin əsəcəyi gözlənilir. Publika az xəbər verir ki, bunu Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. O qeyd edib ki, Bakıda və Abşeron yarımadasında günorta saatlarında 32-36 dərəcə isti olacaq. Yaxın 3 gün ərzində Azərbaycanın əksər rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz saatlarında bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Havanın temperaturu 34-39, dağlıq ərazilərdə isə 23-28 dərəcə isti olacaq.
Azərbaycan Respublikasında koronavirus infeksiyasına 75 yeni yoluxma faktı qeydə alınıb, 56 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Avazkama verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış bir nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 336.122 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 330.275 nəfər müalicə olunaraq sağalıb, 4.975 nəfər vəfat edib. Aktiv xəstə sayı 872 nəfərdir. Həkimdən bədbin proqnoz. Bu ay ölkəmizdə delta ştammı aşkarlana bilər, iyulun ortasına dək koronavirusun delta ştammı Azərbaycana gələ bilər. Oxu24.com xəbər verir ki, bunu AR24-ün gündəm verilişinin açıqlamasında həkim Vüqar Cavadzadə deyib. O bildirib ki, bu ştamm qonşu ölkələrdə də aşkarlandığı üçün Azərbaycana gəlmə ehtimalı yüksəkdir. Hesab edirəm ki, delta variantı bizim ölkəmizə də gələcək. Gürcüstan, Ukrayna, Rusiya və Türkiyədə aşkarlandığı halda təbii ki, bizim ölkəmizə də gəlib çıxa biləcək. Çünki artıq yayda və insanlar xarici ölkələrə səyahətlər edirlər. Belə olan halda isə deltanın gəlmə ehtimalı var. Sabahdan iyulun 1-dən Azərbaycanda bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, bıçaq, boşqab və stəkanların idxalı, istehsalı istifadəsi qadağan edilib. Oxu24.com xəbər verir ki, qadağa 2020-ci il noyabrın 26-sında Prezident İlham Əliyevin imzaladığı Azərbaycanın İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilməsi barədə fərman əsasında tətbiq edilir. Sənəddə deyilir ki, iyulun 1-dən ölkə ərazisində polietilen torbaların bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, qaşıq, bıçaq, boşqab və stəkanların idxalına son qoyulacaq. İyulun 1-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Big Aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək, ara bir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 21-25, gündüz 29-34, Bakıda gecə 22-24, gündüz 31-33 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı dolu düşəcəyi gözlənilir. Səhər bəzi dağlıq ərazilərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38, dağlarda gecə 13-18, gündüz 20-25 dərəcə isti olacaq. Bakı şəhəri üzrə musla çalışan şəxslərin orta aylıq nominal əmək haqları açıqlanıb. Big Az xəbər verir ki, bu barədə Bakı Şəhər Statistika İdarəsi məlumat yayıb. Bildirilib ki, ilkin məlumatlara əsasən 2021-ci ilin yanvar-aprel aylarında işçilərin orta aylıq nominal əmək haqqı 944,6 manat olub. Əvvəlki ilə nisbətən orta aylıq nominal əmək haqqı 5,9% azalıb. Qeyd edək ki, 2021-ci ilin yanvar-fevral aylarının göstəriciləri ilə müqayisədə Bakıda orta aylıq nominal əmək haqqı 5%-ə qədər artıb. Nazirlər Kabineti xüsusi karantin rejimində ictimai nəqliyyatın fəaliyyəti ilə bağlı qərar qəbul edib. Bu barədə Publika Aza Nazirlər Kabinetinin mətbuat xidmətindən məlumat verdi. Bildirilib ki, 2021-ci il 4 iyul saat 00-dan 5 iyul saat 06:00-dək, 10 iyul saat 00-dan 12 iyul saat 06:00-dək, 17 iyul saat 00-dan 19 iyul saat 06:00-dək, 24 iyul saat 00-dan 26 iyul saat 06:00-dək, 31 iyul saat 00-dan 1 avqust saat 06:00-dək ictimai nəqliyyatda, həmçinin Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti dayandırılır.